Salam idman xəbərləri ilə tanış olun. Braziliyada keçirilən Dünya Çempionatı 2014-də komandasında uğurlu çıxışı ilə fərqlənən Əlcəzair millisinin futbolçusu Slimani etdiyi hərəkətlə də fərqlənməyi bacarıb. Əlcəzair yığmasının hücumçusu İslam Slimani ərəb iş adamları və sənətçilərinin vermək istədiyi mükafatı Fələstinə göndərmələrini istəyib. Qəzzanın bu köməyə daha çox ehtiyacı var deyə Slimani iş adamlarının verdiyi mükafatı rədd edib. Slimani ölkə qəzetlərindən birinə verdiyi açıqlamada özünün və digər futbolçu yoldaşlarının pula ehtiyacı olmadığını, lakin Qəzzadakıların o pula daha çox ehtiyacı olduğunu vurğulayıb. Qeyd edim ki, ərəb iş adamları və sənətçiləri mundialda futbolçuların atdığı hər qola görə pul mükafatı və son model avtomobil hədiyyə edəcəklərini açıqlayıblar. Bugün səhər saat 8-də Türkiyənin Sancaqtepe prospektində insanların gözü qarşısında qadını dəhşətli şəkildə qətlə yetiriblər. Məlumata görə 36 yaşlı Sibel Karakaya yol ilə gedərkən qəfil naməlum bir kişi onun qarşısını kəsib. Kişi qadının boynundan tutub və əlindəki silahı onun ağzına soxub bir neçə dəfə atəş açaraq qadını güllələyib. Daha sonra naməlum şəxs maşına minərək hadisə yerindən qaçıb. Həkimlər qadının öldüyünü müəyyənləşdirib. Polis insidentlə bağlı araşdırmalara başlayıb, hazırda həmin şəxsin tapılması istiqamətində əməliyyat aparılır. Amerika Birləşmiş Ştatlarının Milli Demokratiya İnstitutunun Azərbaycan ofisi bağlanıb. Məlumata görə Milli Demokratiya İnstitutunun Azərbaycandakı ofisi ötən gün rəsmən bağlanıb. Qeyd edim ki, Milli Demokratiya İnstitutunun Azərbaycanda ərəb baharına dəstək verməkdə, onun təşkilatçıları olan gənclərə isə maliyyə dəstəyi verməkdə ittiham olunurdu. Azərbaycanda hakimiyyətə qarşı olan bəzi gənclərin aksiya keçirmələrinə onların da maddi yardım ayırdığı bildirilir. Hava haqqında məlumatla tanış olun. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 30-35 dərəcə isti olacaq. Abşeron çimərliklərində dəniz suyunun hərarəti 24-25 dərəcə isti olacaq.